Qardaşa qulaq asasan sən. Mənə bax. Sən mənim qardaşımsan. Sən mən sənin xətrini çox istəyirəm. Biz 7-8 ildir bir-birimizi tanıyırıq. Sən çəkinməz, özünü sıxma burada. Burada özgə deyil, qardaşlar hamısı burdadır. Sənə qurban. Həyatda da bir yenə deyirəm, Allah Tamam, heç kimin İlyas, başına tamam, belə bir şey tamam. gətirməsin. Heç kimi belə bir şeylə sınağa çəkməsin, mənim gözəl qardaşım. Sən o müəyyən sıxıntıları denən, çatışmayan şeyləri de yaz orada. De, mən inşallah paylaşaram da. Narahat olma. Kartı da dedilər, kartı da dedi. İnşallah köməklik eləyərlər sənə qurban. Sən niyə çəkinirsən? De boşuna denəm. Salam qardaş, xoş gəlmisən əzizim. Nə bilim, mənim Davam edir həyat. Ən Bəli çox- qardaş, düz deyir. Mən Bu çətinlik qardaş olan həyat ən davam çox edir. özümə aid kommunallardır, öz təmizlik ləvazimatlarımdır. Sizə maşın üzr istəyirəm. Kaka, kataterdir, torbadır, nə bilim belə uşaqların Haydi. məktəbidir. Bəzi şeylər var deyə bilmirəm, utanıram deməyə. O, dilə gətirməyə çəkinirəm, utanıram. Bilmirəm, Narahat olma, amma utanma, sizə deyim. utanma. Sən zəhmət olmasa kartı da de, kartı əzbər bilirsən, kartı da de zəhmət orada. De bir dəqiqə davam. Kartım ABB-dir. De bir dənə. 41 27 20 93 04 89 63 99. Bir dəqiqə. Nömrəm də telefon nömrəm WhatsApp-ım da var 051 682 51 79.